Elm və Təhsil Nazirliyinin keçirdiyi 6-cı Qrand müsabiqənin qaliblərindən müəllif olduğu Biz Elmdə Fraktalıq adlı layihənin təqdimatı olub. Layihədə çalışacaq komanda üzvləri təyin edilmiş və əməkdaşlıq üçün müzakirələr aparılıb. Layihənin məqsədi şagirdlərin biologiya və fizika fənlərindən bilik və bacarıqlarının müəyyən inkişafının artırılmasına dəstək verməkdir. Layihəni dəyərləndirən Elm və Təhsil Nazirliyinə, diqqəti üçün Quba Xaçmaz Regional Təhsil İdarəsinə və Quba Fizika Riyaziyyat və İnformatika Təmayülü Liseyinin rəhbərliyinə və uğurlarına sevinən hər kəsə təşəkkür edilib. Layihənin əsas məqsədi olimpiyadaya hazırlıqdır. Xüsusilə 7-ci siniflərdə biologiya, fizika və məntiq dərsləri tədris olunacaq. Etiraf edim ki, keçən il mən bu təlimləri liseyin uşaqlarına davamlı olaraq keçdim, amma nəticə olaraq 0.5-3 bal azlığı ilə biz qalib ola bilmədik və bundan həm təsirləndim, həm bir müəyyən plan hazırladım. Elə oldu ki, Təhsil Nazirliyi qrant elan etdi və oradan ilhamlanıb mən belə bir təklif hazırladım ki, şagirdlərimizə daha bir peşəkar komanda ilə təsir edək. Yəni bu məndə tək alınmadığına görə. Ona görə müxtəlif təlimçilərdən, müxtəlif müəllimlərdən dəstək aldıq və buna görə Təhsil Nazirinə çox təşəkkür edirəm. Onu da qeyd edək ki, layihə ilə daha ətraflı tanış olmaq üçün Biz Elmdə Fraktalıq səhifəsindən və sosial şəbəkələrdən izləyə bilərsiniz.